Bugün şəhid ailələri, Qarabağ qaziləri ilə növbəti görüşümdür. Xahiş edirəm bir görüşümüzün əvvəlində vətən uğrunda qəhrəmancasına həlak olmuş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Son illər ərzində şəhid ailələri və Qarabağ əlilləri ilə mənim çox saylı görüşlərim olub. Müharibədən əvvəl hər dəfə görüş əsnasında mən deyirdim ki, biz nəyin baxasına olursa olsun öz torpağımızı qaytaracaq, Qarabağı qaytaracaq, ərazi bütövlüyümüzü bərpa edəcəyik, şəhidlərimizin qisasını alacaq. Və belə də oldu. Azərbaycan ədaləti bərpa etdi, beynəlxalq hüququ bərpa etdi, öz torpaqlarını qaytardı və şəhidlərimizin qanını aldı. Və bugün müharibədən keçən aylar ərzində şəhid ailələri, Qarabağ qaziləri ilə görüşlər əsnasında tam başqa abhava hökm sürür. Əgər əvvəlki illərdə biz hər zaman şəhidlərimizin xatirəsini yad edərək özümüzə söz verirdik ki, biz onların qisasını alacağıq, bugün biz qürur hissi ilə deyə bilərik ki, biz şəhidlərimizin qanını yerdə qoymadıq, ədaləti bərpa etdik, düşməni torpağımızdan qovduq və müzəffər xalq kimi dünya tarixinə öz adımızı yazdırdıq. Və bugün 2-ci və 1-ci Qarabağ müharibəsi şəhidlərinin xatirəsini əbədiləşdirmək, daim qəlbimizdə saxlamaq üçün döyüşlər görür və görülməlidir. Şəhid ailələrini, Qarabağ qazilərini evlərlə təmin etmək bizim siyasətimizin əsas istiqamətlərindən biri idi. Bugün də bu belədir. Ancaq bununla yanaşı, əlbəttə ki, bu proses davam etdiriləcək müəyyən müddət. Çünki yaxın gələcəkdə bu problem tamamilə aradan qaldırılacaq. Ancaq bununla paralel olaraq, 2-ci Qarabağ müharibəsi haqqında həqiqətləri dünya ictimaiyyətində çatdırmaq üçün biz daha fəal olmalıyıq. Eyni zamanda gənclərimizin tərbiyə işində də mütləq bu mövzu ön planda olmalıdır. Çünki 2-ci Qarabağ müharibəsində, vətən müharibəsindəki qələbəmiz tarixi zəfərimizdir. Bugünə qədər dövlət siyasəti olaraq şəhid ailələri üçün, müharibə əlilləri üçün çox böyük işlər görülmüşdür. Onu deməyə kifayətdir ki, 10 minə yaxın bu kateqoriyadan olan insan dövlət tərəfindən mənzillərlə, fərdi evlərlə təmin edilmişdir. Təkcə keçən il 1572 mənzil verilmişdir və bu il 3 minə yaxın mənzil veriləcəkdir. Və beləliklə, növbədə duran vətəndaşların problemi öz həlli tapacaq. Eyni zamanda bugün 50 avtomobil təqdim ediləcək. Bugünə qədər verilən maşınların sayı 7000-i ötüb, daha doğrusu 7200-dür. Və bugün açılışında toplaşdığımız yaşayış kompleksində mindən çox bu kateqoriyadan olan vətəndaşlar yaşayacaqlar. Burada bütün şərait yaradılıb, gözəl yaşayış kompleksidir, əsas yollara da yaxındır. Burada 1500 nəfərlik məktəb, oradakı bizim görüşürük, inşa edilib uşaq bağçası, işıqlı, yaraşıqlı, rahat mənzillər və bu bir daha dövlət tərəfindən aparılan siyasəti göstərir.
Onu da bildirməliyəm ki, bu sahədə Azərbaycan dünya miqyasında nümunəvi ölkə sayıla bilər. Çünki bir də demək istəyirəm ki, bu günə qədər 10 minə yaxın vətəndaş mənzillərlə, fərdi evlərlə təmin edilib və hər il dövlət büdcəsində biz kifayət qədər böyük vəsait ayırırıq ki, bu məsələlər öz həlli tapsın və növbəti müddət ərzində bu proqram tam icra olunacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müvafiq göstərişlər verilib. Gələn ilin büdcəsi formalaşdıqda əlbəttə ki, bu məsələ öz həlli tapacaq. Onu da bildirməliyəm ki, dünən imzaladığım sərəncam əsasında ikinci Qarabağ müharibəsində qəhrəmanlıq göstərmiş və qəhrəman adına layiq görülmüş şəxslər də mənzillərlə təmin ediləcək müvafiq sərəncam da imzalanıbdır. Vətən müharibəsi qəhrəmanı adını alan bütün şəxslər mənzillərdə təmin ediləcək. Ölümündən sonra bu ada layiq görülmüş şəhidlərin ailələri bu mənzillərə sahib olacaqlar. Eyni zamanda müharibədən sonra 9000-dən çox insana sosial ödənişlər verilibdir. Orta hesabla hər insana 2 ödəniş edilib. Yaralı və sağlamlığını itirmiş hərbçilərə ən müasir protezlər quraşdırılır, onlar üçün yaradılır belə imkan və son nəsil protezlər alınıb və mənə verilən məlumata görə 180 nəfərdən çox insanın protezə ehtiyacı var. Onlardan 140 nəfərə artıq protezlər quraşdırılıb və bu protezlər onları normal həyata qaytarır. Onlar normal gəzə, qaça, hətta futbol oynaya da bilərlər. Bu da siyasətimizin tərkib hissəsidir. Çünki mən dəfələrlə demişdim ki, biz ən həssas kateqoriyadan olan insanlara daim diqqət göstərməliyik. Və birinci Qarabağ müharibəsindən sonra keçən dövr ərzində maddi imkanlar çərçivəsində bunu edirdik. İmkanlar az olanda az edirdik, imkanlar çox olanda çox edirdik. Amma edirdik və bugün də edirik və edəcək. Və eyni zamanda müharibə dövründə öz əmlakını itirmiş insanlar üçün də minlərlə yeni ev tikilməkdədir. Çünki mənfur düşmən döyüş meydanında məğlubiyyətə uğrayarkən bunun əvəzini mülki vətəndaşlardan çıxarmaq istəyir. Və bizim bir çox şəhərlərimiz daima atəş altındaydı. Artilleriya qadağan edilmiş bombalarla, ağ fosforlu bombalarla bombalanırdı. Balistik raketlərlə bombalanırdı. 100-dən çox mülki şəxs, onların arasında qadınlar, uşaqlar bu namərd atəş nəticəsində həlak olmuşlar və minlərlə insan öz əmlakını itirmişdir. Buna görə bugün bu işlərdə görülür, minlərlə ev inşa edilir, onların böyük hissəsi artıq inşa edilir. Bütün bunlar böyük vəsait tələb edir, təbii ki. Və bütün bu işləri Azərbaycan öz vəsaiti hesabına edir. Heç kimi möhtəc deyil, heç kimi yardım istəmir. Öz hesabına edir və edəcək. Və o cümlədən bugün azad edilmiş torpaqlarda bütün bərpa işləri Azərbaycan vəsaiti hesabına icra edilir. Biz Qarabağ və Şərqi Zəngəzuru bərpa etmək üçün xüsusi proqram qəbul etdik. Bu proqram bir neçə ili əhatə edir və birinci il 2021-ci il üçün proqram icra edilir və bugün o bölgələrdə gedən quruculuq, abadlıq işləri göz önündədir və bir çoxları üçün bu çox gözlənilməz oldu. Və bəziləri təəccüb edirlər ki, belə yüksək templərlə biz bu işləri görürük və əlbəttə burada təkcə
maliyyə vəsaiti kifayət etməz. Gərək bunu icra etmək üçün, bu geniş miqyaslı layihələri icra etmək üçün texniki imkanlar olsun, kadr potensialı olsun, daxili resurslar olsun və bütün bu gücləri biz səfərbər etmişik və bugün erməni vəhşiliyinin fəsadlarını aradan qaldırırıq və mən demişdim, Qarabağı və Şərqi Zəngəzuru biz cənnətə çevirəcəyik və bunu biz edəcəyik. Necə ki, bugünə qədər verilən bütün vədlər həyatda öz əksini tapdı. Bir dənə də olsun vəd yerinə yetirilməmiş qalmadı və ikinci Qarabağ müharibəsindəki parlaq qələbəmiz buna əyani sübutdur. Müharibə dövründə Azərbaycan hərbçiləri həm peşəkarlıq, həm rəşadət, cəsarət, qəhrəmanlıq, eyni zamanda fədakarlıq göstərmişlər. Sözün əsl mənasında ölümə gedirdilər və şəhidlərimizin əziz xatirəsi hər birimiz üçün müqəddəsdir. Və biz əməliyyatları planlaşdıranda ilk növbədə mümkün olan itkilər haqqında düşünürdük. Və məhz buna görə müqayisə apardıqda Azərbaycan az itki verir. Hər bir şəhidin həyatı təkrar olunmazdır. Hər bir şəhidin həlak olması onun yaxınları, qohumları üçün faciədir, böyük dərddir. Ancaq eyni zamanda onu da bildirmək istəyirəm ki, şəhidlərin sayı daha çox ola bilər. Əgər biz əməliyyatları planlaşdıranda bu amili nəzərə almasaydıq. Ona görə Ermənistan ordusu ilə müqayisədə bizdə itkilər kifayət qədər azdır. Ermənistan düzdür, öz itkilərini gizlədir, ancaq bizdə olan dəqiq məlumata görə ən az 7-8 min itki vermişdir. Təkcə azad edilmiş torpaqlarda bugünə qədər davam edən bu deməli, axtarma əməliyyatları nəticəsində 1600-dən çox erməni işğalçının cəsədi tapılmışdır. Və burada da Azərbaycan humanistlik göstərir. Birinci Qarabağ müharibəsindən sonra bizim haradasa 4000-ə yaxın itkin düşmüş insanımız olmuşdur. Ermənilər onların nəşini bizə qaytarmadılar. Ancaq biz yenə də humanizmin ən ülvi əlamətlərini, prinsiplərini rəhbər tutaraq bu işi də görürük. Biz bütün əməliyyatları planlaşdıranda əməliyyatların gedişatını izləyirdik. Canlı rejimdə izləyirdik və biz bilirik ki, 7-8 min ən azı düşmən itki verir. Azərbaycan isə 3 minə dək şəhid verir. Nəzərə alsaq ki, biz əks hücum əməliyyatı keçirirdik. Nəzərə alsaq ki, 5-6 müdafiə xətti var idi. Böyük mühəndislik istehkamları var idi. Təbir Əliyev bizim üçün əlverişsizdir. Anlamaq olar ki, nə qədər biz insanların sağlamlığını, həyatda qalmasını düşünürdük və buna nail olduq. Və ikinci Qarabağ müharibəsi tarixdə əbədi qalacaq. Azərbaycan xalqının çox əsirlik tarixində buna oxşar, parlaq və tam qələbə olmamışdır. Biz döyüş meydanında 300-dən çox şəhər, kənd, qəsəbə işğalçılardan azad etdik və işğalçıları məcbur etdik ki, onlar kapitulyasiya aktını imzalayaraq digər rayonlardan öz xoşları ilə çıxsınlar. Halbuki müharibənin ilk günlərindən mən deyirdim ki, Ermənistan rəhbərliyi bizə tarif verməlidir. Nə vaxt bizim torpaqlarımızdan çıxır və biz müharibəni dayandırmağa hazır. Və belə də oldu. 9 noyabr tarixində Ermənistan artıq kapitulyasiya aktını imzalamağa hazır olmuşdur.
Ağdam, Kəlbəcər, Laçın rayonlarının bizə qaytarılması tarixi müəyyən olunmuşdur. Noyabrın 10-una keçən gecə isə Ermənistan kapitulyasiya aktını imzaladı və müharibə dayandı. Və müharibənin dayandırılması da tamamilə əsaslı bir addım idi bizim tərəfimizdən. Çünki müharibə davam etsəydi, birincisi biz daha çox itkilər verəcəkdik. Müharibə davam etsəydi, Kəlbəcər və Laçın rayonlarının azad edilməsi müəyyən çətinliklərlə üzləşə bilərdi. Çünki bu bölgənin təbii iqlimi, dağları bizə problem yarada bilərdi. Bir də ki, qış başlayırdı. Və eyni zamanda Azərbaycan müharibə qanunları ilə aparıb. Biz ermənilərdən fərqli olaraq hərbi cinayət törətməmişik. Etnik təmizləmə siyasəti aparmamışıq. Və bir daha xalqımızın böyüklüyünü, siyasətimizin müdrikliyini göstərdik. Ona görə biz hər şeyi vaxtında etdik. Hər şeyi vaxtında. Torpaqlarımızı vaxtında azad etdik və müharibəni vaxtında dayandırdıq və tarixi zəfərə çatdıq. Bir neçə gün bundan əvvəl dediyim kimi ermənilərin bütün müflərini darmadağın etdik. Və bugün Ermənistan artıq açıq etiraf edir ki, öz təhlükəsizliyini özü təmin edə bilmir, öz sərhədlərini özü qoruya bilmir, öz hesabına yaşaya bilmir və belə olan halda müstəqillikdən söhbət gedə bilməz. Ermənistanı müstəqil ölkə adlandırmaq tamamilə əsassızdır. Çünki müstəqil ölkəyə xas olan əlamətlərin mütləq əksəriyyəti Ermənistan dövlətində yoxdur. Və bunun da səbəbi onların işğalçılıq siyasətidir. Əgər vaxtında mənim sözlərimə əməl edib torpaqlarımızdan çıxsaydılar, belə bir rəzil vəziyyətə düşməzdilər. Nəticədə yenə də mənim sözlərimə əməl etməli oldular. Mən deyirdim ki, rədd olmalısınız bizim torpağımızdan. Rədd oldular. Mən deyən oldu nəticədə. Amma vaxt itirdilər. Və bugün Ermənistan nə gündədir? Hər kəs bunu görür. Və əlbəttə acı məğlubiyyətin şokunu onlar hələ uzun illər yaşayacaq. Biz isə bundan sonra qalib ölkə, müzəffər xalq kimi yaşayacağıq, qürurla yaşayacağıq, öz gələcəyimiz özümüz quracağıq, azad edilmiş torpaqları bərpa edəcəyik və şəhərlərimizin xatirəsini daim qəlbimizdə yaşadacaq. Müharibədən sonra bütün dünya erməni vəhşiliyinin yırtıcı sifətini gördü. Çünki müharibəyə qədər işğal dövründə həm Ermənistan tərəfi o vaxt işğal edilmiş torpaqlara heç kimi buraxmırdı. Eyni zamanda bu məsələlə məşğul olan vasitəçilər də o qədər də ora getməyə can atırdılar. Halbuki qanunsuz məskunlaşma hərbi cinayət sayılır. Əgər 90-cı illərin əvvəllərində Ermənistan bu qanunsuz məskunlaşmanı gizli şəkildə edirdisə, son vaxtlar o qədər azqına tutmuşdular ki, bunu açıq şəkildə edirdilər. İndi yada salmaq lazımdır. Müharibədən əvvəl onların televiziyalarında hansı reportajlar gedirdi? Xaricdən, Suriyadan, Livandan gəlmiş ermənilər Şuşa şəhərində müsahibələr verirdilər. Deyirlər ki, bəli, biz gəlmişik bura, bura Ermənistan torpağıdır, biz burada yaşayırıq. Bunları təbliğ edirdi, hərbi cinayəti təbliğ edirdi və onlara söz deyən yox idi bizdən başqa. Minsk qrupu onlara bir söz demirdi, qanunsuz məskunlaşma tək Şuşada getmirdi, Cəbrayılda da gedirdi, Zəngilanda da gedirdi, Kəlbəcərdə də, Laçında da. Tək Ağdam Füzulidə məskunlaşma getmirdi, çünki orada heç nə yoxdur, hər şey dağıdıblar.
yerlə yeksan ediblər bütün şəhər kəndlərimizi. Amma qalan yerlərdə Zəngilan, Qubadlı, Laçin, Kəlbəcər, Şuşada qanunsuz məskunlaşma gedirdi. Düzdür, az gedirdi çünki onların insan resursları yoxdur, amma gedirdi. Və bu hərbi cinayətdir. Və bu hərbi cinayətə görə təkcə Ermənistan yox, bax o cinayətlərə göz yuman da məsuliyyət daşıyır. Və bizim uğurlu əməliyyatlarımız buna son qoydu. Ancaq bu gün qeyd etdim ki, bütün dünya erməni vəhşiliyini görür. Görür ki, ermənilər bizim məscidlərimizi dağıdıblar. 60-dan çox məscid dağıdılıb. Ermənilər bizim məscidlərimizdə inək donuz saxlayıblar. Bütün müsəlman aləminə təhqirdir. Və bir daha sizin qarşınızda bütün müsəlman ölkələrinin rəhbərlərinə üz tutaraq deyirəm, bunu heç vaxt unutmayın. Buna göz yummayın. Görməməzliyə vurmayın. Bütün müsəlman aləmini Ermənistan rəhbərliyi təhqir edir. Qəbirləri dağıdan, qəbir daşlarının üzünü sildirən və Ermənistana satan da ermənidir. Önlərin qızıl dişlərini çıxardan da ermənidir. Məscidlərini sökən də ermənidir və kərpic-kərpic o evləri söküb öz daxmasına daşıyan da ermənidir. Bunu hər kəs görür və görməlidir. Və biz azad edilmiş torpaqlara müntəzəm olaraq xarici qonaqları gətiririk, jurnalistləri, siyasətçiləri, ictimai xadimlərini ki, görsünlər və bilsinlər ki, biz təkcə özümüzü işğaldan azad etməmişik. Biz bölgəni erməni faşizmindən azad etmişik. Və bugün bu əraziləri bərpa edərək biz tarixi ədaləti bərpa edirik. Xalqımız əfsuslar olsun ki, uzun illər ədalətsizliklərlə üzləşir. 20-ci əsrin 20-ci illərində xalqımıza iki böyük zərbə vuruldu. Birinci, 1920-ci ildə Qovaq Sovet hakimiyyəti bizim tarixi torpağımız olan Zəngəzuru Azərbaycandan qoparıb Ermənistana birləşdirdi və ondan sonra o bölgədən azərbaycanlılar deportasiya məruz qaldılar. İkinci isə 1923-cü ildə bizim ərazimizdə süni bir qurum yaradıldı. Dağlı Qarabağ Muxtar Vilayəti, hansı ki, bunun yaranmasının heç bir əsası yox idi. Nə tarixi əsası var idi, nə coğrafi əsası var idi, nə iqtisadi əsası var idi, heç bir əsası yox idi. Sadəcə olaraq bizim canımıza bax bu süni bir cisim yeridildi ki, bir canlı bomba kimi orada dursun və vaxtında patlasın. Belə də oldu, 7 iyul 23-cü ildə Dağlı Qarabağ Muxtar vilayəti yaradıldı. Bunun da mərkəzi şəhəri bizim Xankəndi qəsəbəmiz olmuşdu. Onun da adını Cəllad Stepan Şamiyanın adına verdilər, Stepan Akert adlandırdılar. İki böyük zərbə xalqımıza dəymişdi. Ondan sonra da zərbələr oldu. 40-cı, 50-ci illərdə Ermənistan ərazisindən, qədim Azərbaycan torpaqlarından azərbaycanlıların deportasiyası, 80-ci illərin sonlarında erməni separatizmin baş qaldırması və buna Sovet hakimiyyəti tərəfindən reaksiyanın verilməməsi, əksinə separatistləri təhrik edirdilər, onların havadarları bizə meydan oxuyurdular. Və Dağlı Qarabağ Azərbaycandan qoparıb Ermənistana birləşdirmək Sovet vaxtında ortaya atılmış tezis idi. Heydər Əliyev hakimiyyətdən gedəndən 2 həftə sonra bu ortalığa atıldı. Çoxdan görünür ki, belə planlar var idi, amma Heydər Əliyev faktoru onun qətiyyəti və gücü imkan vermirdi ki, baş qaldırsın. Amma o canlı bomba, hansı ki 23-cü ildə qoyuldu, Azərbaycanda və o patladı o vaxt. Və o vaxt ki, Azərbaycan rəhbərliyi sadəcə olaraq
buna ya hazır değildi ya da ki öz vəzifə borcunu yerinə yetirə bilmədi. Və bəzi hallarda xəyanət etdi, satqınlıq etdi. Və nəticə etibarilə elə Sovet vaxtında Dağlı Qarabağ Muxtar Vilayəti faktiki olaraq Azərbaycandan de facto ayrılmışdı. Orada bir xüsusi komitə yaradılmışdı. O komitəyə rəhbərlik edən Moskvadan bir erməni pərəz bir adam gətirilmişdi. Moskva faktiki olaraq orada ermənilərlə birləşib bizə qarşı iş aparılırdı. Və Azərbaycanlılar öz doğma torpağında artıq müdafiəsiz bir topluma çevrildi. Ondan sonraki tarix məlumdur. Biz isə tarixi, bax bu anti-Azərbaycan siyasəti geri çevirdik. Biz bəzilərin heç yuxusuna gəlməyən işləri görürük. Və bugün tam bölgəyə sahibik, söz sahibik və işğal edilmiş torpaqları azad etmişik və bu torpaqlarda indi möhkəmlənirik. Mən görürəm ki, bəzi xarici mətbu orqanlarında deyilir ki, Azərbaycan 7 rayonu azad edib. Bu həqiqətə uyğun deyil. 7 rayonu azad edib, amma bununla bərabər Şuşa şəhərini azad edib. Bununla bərabər Hadrutu azad edib. Bununla bərabər Xocavənd rayonunun 60%-ni azad edib. Su Qovuşan qəsəbəsini azad edib. Ona görə 7 rayondan daha çox ərazini biz azad etmişik. Və bu ərazilərin strateji əhəmiyyəti göz önündədir. Hər kəs xəritəyə baxıb görə bilər ki, Azərbaycan hakim strateji nöqtələrə sahibdir. İstər Qarabağ bölgəsində, istər Azərbaycan-Ermənistan sərhədində. Və 7 iyul tarixi əgər 1923-cü ildə xalqımızın faciəsi idisə, 2021-ci ildə biz artıq bu qara səhifəni də qapatdıq. 7 iyul artıq bir gözəl bir tarix kimi tarixdə qalacaq. Çünki 7 iyul 21-ci ildə Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonalarının yaradılmasına dair fərman mənim tərəfimdən imzalandı. Tarixi ədalət bərpa edildi. Mən bir daha əziz şəhidlərimizin xatirəsini yad edərək deməliyəm ki, siz onların yaxınları onlarla fəxr edirsiniz, haqlı olaraq fəxr edirsiniz. Bütün Azərbaycan xalqı şəhidlərimizlə, hərbçilərimizlə fəxr edir və şəhidlərimizin əziz xatirəsi bizim ürəyimizdə əbədi yaşayacaqdır. Bir daha sizi bu hadisə münasibəti ilə təbrik edirəm, sizə can sağlığı arzulayıram. Sağ olun.